aha, bax, indi həc gələn kimi deyir, deyişi tez çəkir. Onsuz da pul almışıq da. Mən deyirəm, Bodruma istirahətə. Vəsio. Mən də çəyə gedirəm də, Yesentukiyə. Qəşəng istirahət eləyirəm. Sən heç Yesentuki sözünü düzəlməli deyə bilmirsən. Sən ora nəyə getsən? Bu, ay nətərəm, mən şeydən gedəcəm də, Ceres Piatkoriskidən keçib birbaşa Yesentukiyə. Piatkor, ay elə. Sən ora getsən? Mən gedirəm Hacı Qabula qardaş, bomba yer var, qohumum gələ, ləzzətli, sərin, küləy, basin, çiməcəm, kef. Mən Yesentukiyə. Çalar, deməli, gəlin belə eləyək də. Hacı, gözüm, bir dənə biz tez deyək. Tez çəkə verişib, biz gedirik istirahətə hər əmiz. Strategiya. Mən Bodruma, bu Yesentukiyə. Mən Azqabla gedirəm. Azqabla gedirəm. Bəs heç fikirləşmədiniz ki, ya, bu keçən evi yandırdınız ha buranı. Bura nətər oldu ki, təzdən remont oldu. Nətər xəbəriniz var ki, buranı remont eləmişik. Çox qəribə oldu. Bildim, neçəyə başa gəldindən nətər oldu? Nə aşağı, nə yuxarı. Rovun üstün 2 aylıq maaşımız 300 bir yerdə. 300 bir yerdə. Odur ki, siz... Çatın aşağı yuxarı heç olmadı. Yəni, eminim... Düpbədüz 2 aylıq maaşımız. Yəni, siz strategiyadası olmadınız uşaqlar. Başlayıq uşaqlar. Başlayıq. Aynı ofəs. Orada o getdiyin yerdə yer var, balaca bir dənə otaq mən orada. Sən mən vecimə dur. Mən Hacı Qabula gedəcəm daim bir nəyət edib. Bilmək yer var, balaca mən də orada. Var bir tualetin yanında balaca yer var. Mənlikdir, mənlikdir, ora mənlikdir. Başqa bir yer yox. Bir ikinin nədə yeri var şarikimizdə. Bir bana bax da yola. Sənlə tutan etdi, öyün o, mən də gedir. Dişidir, dişi. Dişi? Hə, yaxşı. Danışımı qəşəng otursun səyinə Kimi tapdın, kimi tapdın, kimi tapdın sən Həyatda vurdun bir-birinə Sağ ol, əziz tamaşaçılar. Kimi tapdın sən verilişi efirdədir və mən birinci növbədə bizim dostumuz, qardaşımız, sirdaşımız qalanını davam edə bilərsiniz. DJ Nuru alqışlamaq istəyirəm. Elnur qardaşımızı. Həmişə ayaq üstə qardaş. Həmişə ayaq üstə deyəndə Elnur sizdən fərqli olaraq bu yay istirahətə gedə biləcək mən belə başa düşdüm. Siz də yəqin ki başa düşdünüz. Çox gözəl planlar qurmuşdunuz məncə deyəsən. Hara gedirdiniz? Mən açıq Bodrum fikirləşirdim belə. Sən hara fikirləşirdin? Yesentukiyə. Hara? Yesentukiyə. Və görürsən çox. Xəritədə. Sən hara gedirdin o fərqli? Mən rahat Hacı Qabula. Sən gedəcəksən Hacı Qabula. Bunları aparsan mı özünə? Yer yoxdur. Bir dənə. Mən bayaq dedin axı. Bir içimdən bir kvadrat bölündü o. Birim də ikiyə. Yarım kvadrat. Ayaq üstə gecəlik. Ayaq üstə. Orda istirahət. Amma ebi yox. Yəni heç narahat olmayın. Yəqin ki gələn mövsümə qədər heç bir yeri yandırmarsınız. Gələn mövsüm inşallah gəlib dincələrsiniz. Məncə qanımızı qaratmağın da elə bir şey yoxdur. Həcə verilişimizə başlayaq. Yaxşı, gəl verilişimizə başlayaq və birinci qonağımızı bura dəvət eləyək. Birinci qonağımız bu günləri sizin alqışlarınız sədası altında gələcək. Rüstəm Zeynallı. İcazə ver öpüm al yanağından. İcazə ver öpüm bal dodağından. Dişliyim burnundan həm qulağından. Atan
Üstam, xoş gəlmişsən bizim bir işə. İcazə ver, görüşürüz. Eyləşir. Mən avtomatik bir sual yaranım. Qoy səbuy salın versin, çünki bayaqdan onu gözləyirəm. Sual odur ki, bu mahnı Mike Tyson-a həsr olunmuyor. Yox, yox. İşləyim qulağımdan, bəlkə rastqurtkanı belə aparasınız. Mike Tyson-a bir mahnı həsr olunmuyor. Klipi o çəkilsin. Klipi o çəkilsin, dişləyim qulağımdan söhbət bağlansın. Amma maraqlı sözləri var. Balaca bir çıqqılı oğlum var. Ay, Allah sağ olsun. Evdə oxuyurdum belə. Sonra gördüm ki, bu gözəlləmədir, aşıq musiqisi. Hə. Sonra belə bir musiqi yazmağa, yəni musiqisi var, sadəcə olaraq sözləri yazıb istehsa eləməyə qərara gəldim. Çox yaxşı da bir şey oldu. Çox gözəl bu şey. Maraqlı aldı, bəsiz odur. Üstəm, bax, sən sənətinlə bağlı, ümumiyyətlə, qastron səfərlərinə çox tez-tez gəlirsən. Bir vaxtlar bir o qədər də yox, yəni bir vaxtlar bu daha çox idi. İndi səfərləməmsə Şoron qrupu fəaliyyətini davam elətdirir. Bəli. Qrup rəhbərisən sən. Səfərləməmsə. Mən burdan salamlayıram. Burdan salamlayıram dostlarımızı, Şoron qrupunu. Üstəm, bax bu səfərlərdə başına gələn maraqlı əhvalatlardan bir ikisini danış, biz də eşidək, tamaşaçılarımız da eşitsin. Amma təbii ki, efirə uyğunlar. Adətən efirə uyğun olmayanlar olur ona görə. Zaten bizdə efirə uyğunları həyatda olmur sadəcə. Amma hansısa bir karakterlə gedən danışayım yox. Ola bilməz, kimisə. Yaxşı, sənin başına gəlmədi o birisinin və yaxud üçüncünün. Fərqi yoxdur, üçündən biri. Valla, o qədər şey, o, həyəcanlı oluruq ki, biz qastrollarda olanda səhnə arxası məsələləri deyəndə. Yəni, ancaq köklənirik ki, səhnəyə çıxmağa, səhnədə maraqlı iş nümayiş elətdirmək üçün. Belə ağlıma belə o qədər yaxşı, mən bir başqa sual verim sizə. Siz təbii ki olub belə bir şey, xırda bir şeydir sadəcə. Biz Vostochny bazar yarışmasında iştirak eləyəndə Kiyevdə, Krımda. Orada belə bir hadisə olmuşdu. Uşaqlardan biri səhnəyə biz artıq çıxmaq ərəfəsində tapa bilmirdi uşaqların birini. Hara gelmişdi o? Ölürdü mazqada. Heç nə elə bilib ki, hələ bizim çıxışımıza elə bir saat gəlməsə, uşaqlarda konkret kim idi? Adı çəkdi. Yox, o çəkdi, mənim haraqlıdır, kim idi? Yaşar idi, yaşar. Yaşar idi. Yaxşı, başqa cür sual. Yəni, Azərbaycanlar dünyada çoxdur. Xüsusən də Rusiyada. Olub mu ki, Rusiya məclisə dəvət edilir sizi, amma yəni gedib çatmışsınız, heç nə olmayıb. Ya, ya səhv getmişsiniz. Ya səhv getmişsiniz, başqa şəhərə gedin. Belə şey olub mu sizdə? Yox, belə olmayıb. Rusiyada toya gedəndə mənim çantam içi dolu qeyimlərimdən, səhnə qeyimlərimdən, aeroportda yaddan çıxıb qalıb. Spartin gedin. Bir dənə futbolkada yola verir. birindən şalvar sizir, birindən ayaqqabı. Toy tutarandan sonra tapıblar. Çantam. Yaxşı, bax, sən mövzumuzdan danışaq. Mövzumuzdan danışmaq. İrəlidə istirahətdir. Yəni bizim dostlarımız, mənim hörmətli həmkarlarım artıq istirahətə gedə bilməyəcəklər. Nofəldən başqa Nofəl Hacı Qabla gedəcək, səhv eləmirəmsə. Yəni sən istirahəti hara getməyi üstün tutursan, yəni haranı xoşlayırsan? Yəni Türkiyə, Azərbaycan hansı rayonları, yoxsa hara? Mən ümumiyyətlə üstünlük verirəm Azərbaycanın hansı rayonunda. Hansı rayonunda sizin daha çox xoşlayırsan gedib? Vallahi düzünü deyim, heç vaxt istirahət eləmək qismət olmayıb. Yəni, həməşə yayda da işləmişik, qışda da işləmişik. Yəni, belə istirahət eləmək qismət olmayıb. Amma ki, mən ailəmlə keçirdiyim vaxtı belə istirahət sayıram. Məncə. O heç, o təbii. Amma mən özüm bildim hansı istirahətdən. Yəni, yox, dənizə gedirsən, yox, məsəl üçün, nəsə bir... Yayın ki, budur da, sırf dənizə getmək, ya nəsə də... Günəş şüası altında uzanmaq. Bunun öz, yəni, belə deyək... Yavaş-yavaş söhbət açıldığında yadıma düşür. Aha, olub da, deyinən olub da. Mən də olub, düzdür. Yandırmısan özü o külün çıxıb, qatıq söhbət. Olub da, belə şey. Gətir çay mənim. Bizim bir dostumuz var. İzmirdə səfərdə olanda, həmin səfərdə o da mənim yanımda idi. Çox belə hündürboy, belə canlı, ətli canlı bir adamdır. Biz də, bizim orada dostlarımız var, Ercan Daşdəmir piyanoçudur. Onlar bizi dəvət eləmişdilər qonağa, həm də iş görürməsinə. Biz onlarla, elə oldu ki, onların həmin günü konsertləri var idi, dəniz kənarında. Biz də indi onlar konsertdə qutarana qədər gözləməliyik ki, onlar çıxış eləsinlər, sonra oturaq bir yerdə. Biz həmin dostumuzla
getdi, gəzdi, gəzdi, getdi, gördü ki, belə Egey Skamori, Egey dənizi. Deyir, bəh, burada mütləq çimmək lazımdır. Məndə də bir dediyim kimi istirahat məsələsi həməşə 5-ci, 10-cu plandadır. Heç vaxt ora gəlib çıxmıram. Deyirəm ki, yox, ey qardaş, mən o dənizdə çimmək üçün gərək əvvəlcədən proqramlaşdırardım. Mən elə bilmirəm. Nəyi proqramlaşdırırsan? Çünki çimdir. Dənizi yoxdur. O da elə onu deyir ki, yoxdur. Yox, moralimi gərək düzəldim. İndi mən istəmirəm orada çimmək, amma bu da istəyir çimmək. Uzun sözün qıssası, bir şortik da satırlar orada. Gəl bunu da gördüm ki, yox, bu uca ciddi. Nastroyçı olur. Dedim ki ona, burada akulalar var. Görmürsən, adamlar tək-tükdə, onlar da ağlılar yox, girirlər. Yandı belə baxdı. Biraz yandı, dedi ki, yax, gedək. Nə özün çimdün, nə cəmaat imkan verdin. Gedək kebab yiyək. Dedim, mən yaxşı gəldik, oturduq. Dedim, niyə çimmədin? Dedim ki, mən akula gəlsin. Mən neyiniyim o gələndə? Deyim, gəl yi məni. Bu boyda adam necə üzüm yedim? Belə hasar. Neyisi ben neyim o bu ən pik belə maraqlı əhvaldır. Ondan oynasın. Pik budur ya. Pik budur. Mən soruşum. Mən çay gəlir süpürəyə. Bir çay mahnısı verdin sənə qrupa. Mən bəlkə deyərdim ki, o mahnı qədər popülər. O mahnı qədər çayı sev. Çayı nasıl satış artdı? Ondan sonra bir iki yerinizdə. Olar, olar. Bütün çay içmələrdə gedir. Çay içmələr də çay olacaq. Oradan da süprəmizin bəzəyidir deyə, düppədüz yerinə də düşdü. Əsələn, yeni proyektlər var mı? Yəni, yeni musiqilər, yeni proyektlər var mı? Hazırlaşırsın mı? Bizim tamaşaçılar üçün maraqlılar. Düzdür, çay mahnısından söz düşmüşkən onu qeyd edəyim. Mərhum şair sözləri Sərvər Şahbəyli ağlayıb. Necə ki, Bakıdan nömrə bir mahnısı və digər neçə mahnıların. O da çox popüler mahnı. Çox gözəl şair idi. Vəfat eləyib, Allah o dünyasını versin. Belə növbəti mahnılar artıq, necə deyərlər, yazılıb, sadəcə... Var, anons elə qova buradan tamaşaçılarını da bilsin. Yəni, elə burada anons eləyək, yəni hamısı bilsin ki, belə bir proyektlər gəlir, yandıralız bizi. Çay kimi deyə bilmərəm, o bilirsiniz ki, mahnı çıxandan sonra bilinir də ki, bu tamaşaçı üçün, auditoriya üçün maraqlıdır, yoxsa yox, həndə sizin dinləyirsiniz. Bizim dinləyəndə hamı belə danışaq. Həndə belə deyirlər. Amma var, elə mahnılar var. Baxışlarda adlı mahnımız var təzə. Artıq onun rəqsi populyardır şəhər toylarında. Rəqsini bilirlər. Çünki o bir klarnet ifaçısı var, dostumuz Seymur onu ifa eləyir. Biz onu efirdə bir dəfə canlı tutduq. O rəqsi istədi ifa eləmək. Mən də böyük məmuniyyətlə razılaşdım. Artıq rəqsini tamaşaçılar, dinləyicilər bilirlər. Yaxşı, gəl növbəti qonağımızı çağıraq, ondan sonra elə bir yerdə... Elə ona da maraqlı olsun. Ona da maraqlı olsun. Növbəti qonağımız çox populyar bir prodüser və çox pozitiv bir insan. Təranə Səmədoval. انت معلم واحنا منك نتعلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم توب سيرفيس عائلتنا خوش gelmişsiniz. Verilişimizin baş sponsoru Top Servis Təkər Dünyasıdır. Top Servis sürücülərə istənilən növ təkərlərin marka, model və ölçülərini asanlıqla əldə eləmək imkanı yaradır. Təkər sektorunu Michelin, Goodyear, Bridgestone, Pirelli, Continental kimi tanınmış brendlərin ölkəmizə rəsmi distributoru olan Top Servis Təkər mağazalarından hər kəsin büdcəsinə uyğun digər təkərləri əldə edə bilərsiniz. Şirkət həm də internet üzərindən onlayn satış və xidmət göstərir. Topservis.az saytı və Facebook, eləcə də Instagram vasitəsilə sifariş verərək avtomobilinizin təkər bağlı bütün problemlərini həll edə bilərsiniz. Bakı şəhərinin 5 fərqli ünvanında fəaliyyət göstərən Top Servis müştərilərin rahatlığı üçün çatdırılma və quraşdırma servisi həyata keçirir. Niyə məhz Top Servis? Ona görə ki, burada bol çeşidi var. Top Servis təkər dünyasında olan qədər marka və modelə sahib ikinci bir şirkət tapa bilməyəcəksiniz. Burada sərfəli qiymət var. Arzu etdiyiniz məhsulu ən sərfəli qiymətə Top Servisdən əldə edə biləcəksiniz. Burada innovativ texnoloji avadanlıqlarla yüksək səviyyədə xidmət göstərən peşəkar personal var. Top Servis həm məhsulu satmır, sizin rahatlığınıza, təhlükəsizliyinizə və büdcənizə uyğun məhsullar təklif eləyir. Bakı şəhərində Babək Prospekti 34A, məhəllə 2269 və 11/46-da, Əbdürəyim Bəyəkverdi küçəsi 1-də və Xocəsən şosesində yerləşən Top Servis Təkər Dünyası mağazaları yolunuzu gözləyir.
Ekranın aşağısında gördüyünüz telefon nömrələrinə zəng eləyə və topservis.az saytına daxil olaraq ətraflı məlumat ala bilərsiniz. Top servis, gəlin, görün və məmnun olun. Təkəri top servisdən alanlar, gəl. Burada bütün dünyanın tanınmış brendləri var. Brendlər. Brendləri var, bəli. Michelin, Bridgestone, Goodyear, Continental. He, nətərdi? İndi mən heç özüm də bilmirəm bunlardan hansından alım, he? Ay, yazıq! Nə alırsan al, əsas o da təkəri top servisdən al. Səyə qınamıram, he mən? Sən! Təkərdəsən! Tərnə xanım, xoş gəlmişsiniz bizim verişə. Xoş gördük, xoş gününüzə gələk. Mən əslində... Məcidi tanıyıram, Səbuyun tanıyıram. Sizin ikinizdən şəxsi tanışdığım yoxdur. Bəli. Oğlan da qızım da bu öncəsi dedi ki, imtihanda çəkilən oğlandı. Bəli, bəli. Mən də Məcidə dedim ki, Məcid sən orada çəkilir. Onu da başarırım. Tənə xanım, siz bəlkə qulaq asla, siz bura dəvət eləməmişdən əvvəl biz, belə deyək, Rüstəm üçün bir konkurs elan elədik. Amma Məcid təklif edir ki, qoy Tənə xanım da gəlsin, otursun, bir yerdə baxaq ki, görür Rüstəm bunun üzərindən necə gələcək. Mən Müsfəriyyət heyətində buralar silkələnər. Tərəli xanımla tanışdığımız hardandı? Şənbə Hazırcavablar klubu var idi. İllər öncə. Həci də orada fəal iştirakçı, növ fəal də fəal olub. Həci siz də iştirak eləmişsiniz. Əlbəttə, şu komanda o vaxtında, o vaxtında bəlkə də çoxdan olub. 99-cu ildən. Mən iştirak eləyəndə Bakı Dövlət artıq qatılmırdı bizə. Biz 99-dan. 99-cu ildən. Mən də 99-dan. Bizə saz hansı komanda? Tərəli xanım saz salırdı. Mən də çox komandalarda oldum. Mən sadə oğlanlar, sadə uşaqlarda oldum. Çudakidə yox. Sadəş oğlan Sumqayıt komandasıydı. Yox, yox. Sumqayıt subaylar idi. Subaylar, hə, sadə uşaqlar o vaxt xalq təsərrüfatının Nazirlər Kabinetinin nəzdində xalq təsərrüfatı dərnəyi üzvü vardı, oradaydım. Sonradan gənc komersantlarda da oldum. Onda bizim rəqib olduq. Az neft yanacaq. Oynamadım. Bizdən başqa hamısında oynamışdım. Bir dənə uşağa gəlib çıxmamışdım. Bütün klublarda transfer olmuş. Şəmbə hazır cavablarda bəlkə ola bilərmi çağırıbla iştirak eləmişsiniz? Ya bilməz ki, cavanlığın görünəb. O vaxt rəhməti Anar Məmmədxanov demişdi ki, mən çox arzulayardım ki, Allah rəhməti, mən çox arzulayardım mənim övladlarım da mənim kimi nə vaxtsa Şəm və Hazıcabla xəstəliyinə tutulsunlar. Çünki bizim dövr nə sosial şəbəkə, nə Instagram, nə Facebook, bizim yeganə xəstəliyimiz odur ki, biletlərimiz satılsın və biz çempion olaq. Amma biz zalda yatırdıq. Valla da, hamımız öz aqtzalımızda yatırdıq. Çoxları deyəndə mən deyərdim, indi hal-hazırda sevgi. Bütün televiziyada ən istedadlı yumor tərəfində, yumor sayəsində inkişaf edənlər istər Fərdə Xudavərdivi, istər Müşfiq Şahvərdivi, istər... Sən iştirak eləmişsin, da? İstərsə ağlar, ağlayı olub, hə? Elə oradan tanıram da, Məcidə, hə də karıqdım. Mən ömrümü qoymuşam. İstər Elməddin, istər Səbuh indi bir əzəfirlərə sonradan gəldi, amma ki... Mən qabağımı kəsdim. Səqqalla dən düşəndə gəlim. Biz o vaxt Şəhriyarda Şəhriyaranda Mədəniyyət Sərayında komandalar hazırlayırdıq. Biz konkret o vaxt qısa danışırdıq. Dragon, Şəhriyar, Şəhriyaranda Mədəniyyət Sərayında. Deməli, orada bir dən mühafizəçi var idi. Artıq 6-cı oyun idi o mühafizəçi. Orada mühafizədir yəni. Adam sadəcə mühafizəçi idi. 6-cı bəlkə də az. Bəlkə də indi ondan da az. Artıq ondan da olasın, olsun 5-ci, amma artıq hansısa bir komandanın pərəstişkarına da çevrilirdi. Sadəcə mühafizəçi idi, bunun işi mühafizə idi, amma o qədər içinə girmişdi bu oyunların. Adam bir dəfə bir yanda dayanmışam, baxdı, dezə deyilən bir şey vardı, ev tapışırdı. Tamaşınıza da. Baxdı, belə bir ağıllı başdan, belə bir əlini belə atdı, belədi. Ev tapışırığını zayi elədilər. Söndüm, dedim ki, sən... Dezəni körradlar. Dezəni körradlar. Dedim, sən ha vaxtdan olmuşsan. Nə vaxt örgəndin sən dezəni? Adam girib içilə. Rəy bildirən adam fərqli olur axı. Misal, onu desəkdi... Ən maraqlısı, ən maraqlısı nə olub? Deməli, qardaş. Səndə olmamış olmaz. Elə bir ki, sabah yarışdı. Bugün axşam Sumqayıtda mənə bir nəfər gördü, Ramiz. Dedi ki, Məcid, Azərbaycanda ilk dəfə rus dilində çempionat keçirilir Heydər Əliyev sarayında. Sən də rus dilini yaxşı bilən. Yaxşı bilən. Yox, bu təzəlikdir. Yox, yox, yox. Təzəlicə. Bir 3 il, 4 il bundan da bax. Ramiz Hüseynzadə. Hə. Dedi ki, Məcid, nəyə ora gedək? Dedi ki, bax, deyir ki,
Rusiyadan gəliblər, nəm oradan, buradan, nəm Maslyakovun oğlu, nəm, nə, nə. Hə, hə, yadır, gəlir. Bizim dostumuz onu Maçıqan deyirdi. Mən də deyirəm ki, mən də deyirəm ki, biz çamağı Rusiyadan, Rusiyadan da üç komanda gəlib. Biz də Sumqayıtda qaldıq da. Dedim, hə, nəyələ, gedək. Bu zəng elədi kim nəsə danışdı, dedilər, səhər Praqona gəlin satın. Hə, nə senari var, nə bir şey, özü də Rus dilində. Mən də Rus dilində bilmirəm. Hə, nətər eləyək, dedim, hə, nəsə, oturduq, biraz yazdıq, oradan, buradan. Bir nəfər müğənni var, o götürdü. Bizdə, deməli, bizim bir dənə belə ofisimiz var idi. Bizim ofisdə bir dənə axram var idi, yekəfər, nazir. Komanda Rus dilində danışan var idi, ümumiyyətlə? Bir dənə Ramizdir, vəsə. Hə, bir dənə Ramizdir. O da demək olmazdı. Hə, indi qulaq atın, yox, hey, qulaq atın. Nəsə, axşam yazdıq, saat 12-də, gecə 12-də başladıq məşq eləməyə. Saat arası 4-də qədər. 4-də dağılışdıq, getdik, səhər saat 8-də də yığışdıq, gəldik Bakıya, Praqondan bizi qovdular. Qovdular ki, çıxın gedin, mən də indi o Rusa başa salmaq istəyirəm. Deyirəm, onlara da deyirəm, başa salın ki, mən ki, o bilir axı mən ki. Deyirəm, deyirəm, tız nə iş kutuya, ne, taqda patajlı da, o da beri, üstün qabarı. Orada yaşa yoxdur. Dedim, patom uluydu işte, patom. Bizdə ömür boyu həmişə bu, bir də hiləlik var da, Praqonda hər şey açıb ağartmırsa, yalan ağzıma gələn deyirsən ki, qoy sən qovusunlar. O biri komandalar artıq səndən çəkinmirlər, amma çıxırsan, çıxışda partladırsan. Hələ deyirəm, doqqabeynin belə. Hə, nəysə, heç də. Çıxdıq, 18 komandadır, 3-ü Rusiyadan gəlib. Nəysə, çıxdıq, çıxdıq, Allaha and olsun, zalı darmadağın elədim də. Ondan sonra nə oldu? Ən axırda indi o deyirlər, biri üçüncü yeri, ikinci yeri, birinci yeri. Üçüncü yeri Rusiyadan gələn hansı komanda, ikinci yeri bizimkilərdən kimsə, birinci yeri Sumqayıt. Haa, birinci yeri tutur. Haa, birinci yeri. Kumoku da verirlər, dedim deyəcək. İfran qədər üzvəyəcək. Çox maraqlı şeydir. Profesyonel aldıq, profesyonel aldıq. Bir şey bundan qalmaq, Həsən almız tanıyırıq da. Həsən, əlbəttə. Təksəbirlə falan. Biz Astraxana komanda aparmışıq. Kəmən komandası aparmışıq. Bir dənə qoy, onu da deyib, bir dənə onu da deyib. İndi o həmən adam var idi, o hansı ki o... Deyirdi, icazə verir, sən də adını mütfadaşı deyib. Ayşo, ona belədim, bak. Taqda ti payedəş Rusiyyət, tam qavarışdı. Tam qavarışdı, o Azərbaycana yes qorod, katoru nazvaysa Sumqayıt. İdi. Digit. Demək, aparmışıq komanda ora, Astraxana konkurs gedir, yəni bu şiligan komandalar oradadır. Neysə, çıxışa bir gün qalıb. Orada da Ləpişovdur, Usov idi redaktorlar, Vışiliqan redaktorlardı. Astraxanda idi, Astraxanda idi festival. Hə, dedilər ki, yox qardaş, yəni yox, bu yaramır, senari yaramır. Neyiniyək, neyiniyək, bir dənə də oyuncu aparmışıq özümüzdən də. Hamımız tanıyırıq, onun adını çəkməyəcəm. Bir dənə sözü var, bir dənə sözü var. Bax, çıxır, deyir ki, Aniz deyiz, bax, bir dənə bunu deyir, amma rus dilini bilmir, böyle düşürsən, rus dilini bilmir, əvvəlindən axıracaq anca bunu məşq edir. Bilmək, bir sözü görə o boyda bilet almışsınız. Mən partlatacam, yox, ümumi gedmişdi, avtobusun deyir, mən partlatacam, mən partlatacam. Elə oldu ki, biz senaryon gecələ dəyişdik, hər şeyi dəyişdik, amma bununki çıxartdıq, tulladıq bayrada, bir həftə ancaq onu, Aniz deyiz, onunla məşq edir, elə də getdi ki, adı qalmışdı Aniz deyiz. Pasportda Biz, bizim ənəvi bir konkursu var, təkərə düşmə konkursudur. Zəhmət olmasa bu kürsəyə yaxınlaşın. Təkərə düşmə nəyə görə təkərə düşməkdir? Deməli, mən həyatda ən nifrət elədiyim məqam pərt olmaqdır. Təkərə düşmək. Bəli, zəhmət olmasa. Dəfələrəm bunu deyən dostlarım deyir ki, güvən bizim pərt olmaqdan xoşumuz gəlir. Dəsən adam deyir ki, mən şərtləri başa salım sizə. Siz deyir... Önünüzdə gördüyünüz, bax o yerdə gördüyünüz əşyanı reklam eləyəcəksiniz. Qaldır zəhmət olun, Səbuhi. Bu şəftləri reklam eləyəcəksiniz. Reklam eləyəcəksiniz. Səbuhi isə, Səbuhi, genisin sən bax. Məni karıxdırmağa çalışacaq. Yox, yox, yox. Siz reklam eləyirsiniz, çox gözəl şəftlərdir. Başlayırsınız, maşallah, söz bazavuz çoxdur. Reklam eləyirsiniz və ortada mən sizə söz deyəcəm. Siz reklamı diyandırmadan o sözü də o reklamın içinə salır. Daxil edib, davam etməliyəm, anladım. Misal üçün, nəsə dedim, gitara siz şəpitləri gitaraya gətirib çıxartmazsınız. Misal üçün, şəpit geyinib gitara çalır. Başaq üçün, anladım, gitara ifa edərkən də çox gözəl. Hazırıq mı? Beləliklə, Tənə xanım üçün konkurs. Şəpitlərin reklamı. Bilək. Buyurun, götürün, başlayın, göstərin. Başlayın, Tənə xanım, siz. Deməli, bunlar rezin şəpitlərdir. Bunlardan hamamda da çox gözəl istifadə edə bilərsiniz. Sürüşmürlər, qiyməti çox münasibdir. Üzərini... Səbuy, soyducu.
Danışın soyuq. Dayanmadan. Dayanmayın. Hamamdan çıxarkən, soyuduca yaxınlaşarkən belə bunlar geyinə bilərsiniz. Ayaqlarınızı isti saxlayacaq, əmin ola bilərsiniz. Toy. Toya gedəndə bunlar geyinmək lazım deyil, amma toya hazırlığa qədər bunlardan istifadə edə bilərsiniz. Çünki rahatçılığı çox superdir, mükəmməldir. Radiator. Radiator qaynadan da bu şəpitlərlə geyinib gedə bilərsiniz. Çünki yer isti olsa ayağınızı yandırmayacaq. Pampers. Övladınızın pampersini dəyişəndə də bu şəpitlərdən istifadə edə bilərsiniz. Çünki həqiqətən də... Çox gözəl şəpitlərdir. Çox gözəl şəpitlərdir. Həvəngdəstədən istifadə edəndə bu şəpitləri giyinəcəksiniz, çünki özləri yumuşaqdırlar. Həvəngdəstənin bərkli möhkəmliyini, yormağını hiss etməyəcəksiniz. Dırmıq girsin gözmə! Dırmıqla təbii ki, otu yığanda da bundan istifadə edə bilər, çünki rezindən də dırmıqı yanında mismar falan onun altına batsa da ayağınız onu hiss etməyəcək. Das, keçəl, das. Saçınızı kəsdirməyə də gedə bilərsiniz şəpitlərdə. Əgər yayın istisində daz olmaq istəyirsiniz, saçınızı kəsdirmək istəyirsiniz, sizə təbii ki, bu şəpitləri geyinib gedə bilərsiniz. Qaboy. Qaboy ifaçıları da bu şəpitlərdən çox rahatçılığına istifadə edə bilərlər. Çünki əsas onun rahatçılığıdır, yumuşaqlığıdır. Baş ağrısı olmasın. Bilirəm ki, sizi çox yordum. Və sonuncu sür. Şəpitlərin firması çox tanımış olmasa da, və sonuncu nədir onun? Einstein də hətta bunlardan istifadə edir. Bəli. Bravo. Mən düşünürəm ki, Təhənə xan bu konkursun ötəsindən gəldi. Hər halda reklam, mən bu şəkdərdən alardım. Yox, alardım. Alardım, mən sadır. Ən mükəmməli qaboy deyəndə deyəndir. Qaboy haracə, həmək dəstə bilir. Təhənə xan, mən biləm ki, siz avtomobil idarə edirsiniz. Edirəm. Milli Məcid vaxtısə bizim sponsorumuzdan müştəri və indirim kartları təqdim edəcək. Buyur, Məcid. Bu sizin. Bu nədir? Top Servis bizim verişimizin baş sponsorudur. Top Servis mağazalar şəbəkəsi, onu da qeyd edirəm ki, Bakı şəhərində 5 fərqli ünvandadır bu mağazalar şəbəkəsi. Azərbaycana gələn bütün brend təkərlərin rəsmi distribütörü. Yəni siz əgər təkəri gedib haradansa alırsınızsa, mütləq onlar gəlir Top Servisdən alıb sizə satırlar. Ən endirimli qiymətdə Top Servisdən alıb. O da ki, birbaşa Top Servisə gedir. Mən sizin bütün qonaqlarınızın içində onların ən aktual alıcısına çevrilə bilərim. Çünki öz rəndəkar şirkətimi açmışam. Yəni, bir yox, bir neçə avtomobillər müraciət edə bilərim Top Servisə. Top Servis sizə xüsusi endirim bunun üçün eləyəcək. Tamam, onların korporativ müqavirə bağlayacaqsınız və xüsusi endirim eləyəcək. Üstəm, nədir bax bu? Top Servis Azərbaycana gələn bütün brend təkərlərin, belə deyək də, rəsmi distribüsiya olmaqla bərabər, həm də cibə uyğun təkərlər də gətirir. Hal-hazırda isə bir aylıq onlarda indirim kampaniyası var. Gedin ora. Bax, çox gözəl servislər var. Güləriz personal, qarşılayacaqlar, 30 dəcə bir çay qoyacaqlar qabağıza. İstədiyiniz təkəri seçəcəksiniz, maşını, yəni hər şeyi rahatlayıb verəcəksiniz. Həm də bu karta görə xüsusi endirim var. Xüsusi endirim var, bəli. Bu həm müştəri, həm də endirim kartıdır. Özə bab, 97-ci adam sənsən ki, bu kart səndə var. Hə, yəni hələ heç 100 nəfər olmayıb, yəni ən son. Və onu da deyim ki, bütün kartları biz bu verilişdə paylamışıq. Yəni ancaq bizim qonaqlarımızdır, o müştərilər də sizin hamınızın tanıdığı insanlardır. Orada 0-0-100 olsaydı, onu mən götürdüm. 0-100 olsaydı. 100? Bir dənə baxmaq. 100 Aygün Kazım olur. Verməli. Yoxdur, yoxdur, baxın. Xəsizliyim, onu kimsə artıq əkişdiribdir, deyəsən. Mən indi bura bir qonaq dəvət eləyəcəm. Gəlin belə eləyəm. Mənim hamı tanıyır. Ya hamı tanıyır onu, amma gəlin birinci onun bir xırda bir rolikini bizim tamaşaçılarımız izləsin. Yəni, yada salmaq kimi bir şey olsun bu. Sən də bir roliki izləyək. Siz həmin məktəbdə işləyirsiniz? Var. Hamınız? Yox, mən işləyəm. Pəhlələri, pəhlələri, tümümüzdə pəhlə. Biz məktəbdə işləyirdik. Yox, biz pəhləyik. Siz
insanın adını çox adam bilmir, amma ekskluziv olaraq, onu da deyim, birinci dəfə bizim verilişimizdə çıxacaq. Mən nə yalan deyim, hal olsun, onu tapmasın. Adı Şakir Nəsirovdur, amma siz onu hamınız. Elnur, necə tanıyırıq? Fəhlələri, Fəhlələri. Şakir. Top Servis ailəsinə xoş gəlmisiniz. Verişimizin baş sponsoru Top Servis Təkər Dünyasıdır. Top Servis sürücülərə istənilən növ təkərlərin marka, model və ölçülərini asanlıqla əldə etmək imkanı yaradır. Təkər sektorunda Michelin, Goodyear, Bridgestone və bu kimi tanınmış brendlərin ölkəmizdə rəsmi distributor olan Top Servis, təkər mağazalarından hər kəsin büdcəsinə uyğun olan digərlərini də əldə edə bilərsiniz. Şirkət həm də internet üzərindən onlayn satış və xidmət göstərir. Topservis.az saytı və Facebook, eləcə də Instagram vasitəsilə sifariş verərək avtomobilinizin təkərlə bağlı bütün problemlərini həll edə bilərsiniz. Bakı şəhərinin 5 fərqli ünvanda fəaliyyət göstərən Topservis müştərilərin rahatlığı üçün çatdırılma və quraşdırılma servisi də həyata keçirir. Niyə məhz Topservis? Ona görə ki, burada bol çeşid var. Ona görə ki, Top Servis təkər dünyasında olan qədər marka və modelə sahib ikinci bir şirkət tapa bilmərsiniz. Ona görə ki, burada sərfəli qiymət var, arzu etdiyiniz məhsulu ən sərfəli qiymətə Top Servisdən əldə edəcəksiniz. Burada innovativ texnoloji avadanlıqla yüksək səviyyədə xidmət göstərən peşəkar personal var. Top Servis hər məhsulu satmır. Sizin rahatlığınıza, təhlükəsizliyinizə və büdcənizə uyğun olaraq məhsullar təklif edir. Ekranın aşağısında gördüyünüz telefon nömrələrinə zəng edə və topservis.az saytına daxil olaraq ətraflı məlumat ala bilərsiniz. Gəlin, görün və məmnun olun. Təkəri topservisdən alanlar, gəl, burada bütün dünyanın tanınmış brendləri var. Brendləri var, bəli. Michelin, Bridgestone, Goodyear, Continental, nətərdi? İndi mən heç özüm də bilmirəm bunlardan hansından alım, Ay yazıq, nə alırsan al, əsas o da təkəri Top Servisdən al. Sən qınamıram, mən, sən, təkərdəsən. Gəl. Xoş gəlmisən bizim verilişə. Aldım qız. Ya bir iki sual verim. Şakir xüsus olaraq Lənkəran şəhərindən, yəni bizim verilişə görə gəlib. Lənkəranlılar da sağ olun məni. 40 manat pul xərcədim. Bombadan verəsiz. Nə sual verəcək? Dənə sonra da alın. Mən yeni onu bilmək istəyirdim, harada qalın. Lənkərandan gəl. Şakir. Şakamızın sualları var. Hətta mən də xahiş eləyib oturdum burada ki, bugün 5-ci aparıcı. Bak, görsə, xalqın sevgisi tamam başqadır. Bu Rolex çəkiləndə sən heç təsəvvür gətirə bilərdin ki, bu qədər belə paylaşım olacaq və cəmat bunu o qədər bəyənəcək. Adətən, əslində bu neqativ aldı, onu deyim də. Yəni, Şakir artıq buna görə cəzasını alıb, yəni artıq bir daha bu cür işlər olmayacağını söz verib. Amma yəni həyatı boyu bu qədər şirin oğru mən görməmişdim başqa. Yəni mən başqa bir şey demək istəyirəm. İndi Şakirə. Keçən bir yerdə video paylaşmışsan ki, bundan sonra da mən o qədər deyirlər şəkil çəkdə fəhlələri, bu cəb 5 manat atsın. 5 manat, o MB-yə almışdı, 13 manat var idi, 2 manat da boycu qaldı ki. 3 dənə şəkil çəkdirib. Mən söz yalışı demişim, gördüm ciddi qəbul edir. Və 13 manatdan gəliblər və olay 2 manatda gələn səhər gələndə. Mən şəkil çəkdirəm, qızım şəkil çəkdirəm. 2 manat. 10 manat. Balacalar. Boy kampanya. Boy kampanya. Boy kampanya. Mən maraqlıdır. Bu dəqiqə ümumiyyətlə küçəyə çıxanı səni tanıyırlar artıq Lənkəranda. Bəli, bəli. Bizim elə vaxtı hava qaranlıq. O popülyarlıq hissini daşımaq necə bir hissdir? Siz necə? Yəni yaxından bizdə nə bilim fəhlələri bir başa tanınmaq üçün iddialı olasan, belə birdən-birə tanınmış oldun, hamı sənə şəkil çəkdirməyə can atır. Doğru yatdın və populyar oyandın, doğrudan. Demək olar ki, rayon yerində, Bakıda azad. Demək olar ki, hamı elə mənə güləriz kimi. Fəhlələri idi. Hə, belə görürlər, deyir, xoşluqlar, zarafazlar. Əhvalın niyə yaxşı idi bu oradan? Adətən əslində pis, yəni müstəntiq sənə sual verir orada. Muxbir bir danışığı şirin gəldiyini edir.
Biz gülmək yaradırdıq. Əcəb-əcəb suallar verir. Dinam var, Zey orada. Hər soruşduqca verir. Nədir bu? Fəhlələrim, O bir şey de şirindi, o böyleci olur. Ama sen tatış böyle güler, o da şirindi. Onu neyinladın, bunu neyinladın. Orada mesela tüyler de vardı. Orada uzundu da o lent. Birinde diyorum kuş vurmaya etmiştim. Birinde o lentin yarısında diyorum konuşu güzel hale edeceydi. Özü ne yaparım, meclisinde yok idi. Tüfek verdim ona. Hatta onlar da var. Suallar da var. Ama niye fəhlələri yüpaktan? Bir tane o tema, o hissiyasını şey. O insan var bir anda. Aslında özü bicri eləyib, onu bir hissə hissə bırak. Kız yanındakı kimiz? Gündəmdə qalsın. Yüzlər eləməyir. Tərəfə belə. Bir aydı. Birinci dəfə sən bu videoya baxanda nə hiss oldu səndə? Mən özüm diksinim, Rusiyadan zəng vurdu. Nə da bu nədir? Şakir Facebookda oyun çıxardı. Ama bir video gördüm ben. Ben ondan sonra soruştum ki kimdi bu? Uşaklar ha bizde ofiste dediler. Orada böyle bir video verir sana. Dedim fanatlarımla görüşeceğim falan. Ha. Ne vakit o fan? Biz yiyon fanatlar. Ha biz yiyon. Bugünüydü. Ben de burada yaptım. Şakir ne sual verdi o sana? Ben de bir şey yok. Fahlar. Şakir. İndi bax, bütün bax bu hadisələr baş verib bitəndən sonra, artıq cəzanı çəkəndən sonra. Mənim bir səndən sualım var sənə. Sən məktəbdə işləyirsən, hə? Ha, dedi də fəhlələr. Mən bir dənə şey var. Bir dəxil fəhlələr. İşə götürülən fəhlələr var. Sən harada işləyir, o deyən bilir, öyle fəhlələr. Hamı gülür, fəhlələr, hamı gülür. Çıxıb dönər yerlərə zətlərə qışqırır, gəl, fəhlə dönəli, fəhlə dönəli. O da var. Sən ged onlarla müqabilə, bağlı. İnsan yeni brend yaradır, fəhlə brendi. Mən çox üzr istəyirəm, hətta səni videonu o türk seriallarından montaj edir. Kimsin ulan sən? Kutla vasit deyil. Kimsin ulan sən? Var negatif tanla internetten. Var doğrudan da. Abi başta ne yaparsın? Diyelim sənə birinci dəfədir mən o qədər şirin oğru gördüm. Hətta videonuzun altında da var ki, ən gülməli oğrular. Altta yazılır ki, nə gözəl insandı bu. Valla çıxı çıxı. Arada biri çəkir, sən göz götürməyən çox dedi. Mən bununla fərq eləmirəm. Mən yenə kim neyini hala xoş olsun deyir. Bu qədər qazandı, qoyub YouTube-a pul qazandı. Mən heç marağında döyürəm. Öyle biz baxan kimi bilinirik ki, sənəsində... O bir bacı, bu nədir, fəhlədir, bir adam oldu, məşhurlaşdı. Bəmə, bütün yazıçılar, fanatlar yoxdur. Həmin adamın üstünə düşüblər. Ay, sən əsmən oldu. Fanatları düşüblər həmin o yazıçılar. Bəsən yoxa çıxdı, həmin adam yoxdur. Təxmini nə qədər fanat oradan olduğu hiss eləmsən? Baxış, yalanmasın, bir 60 minə yaxın. Baxışlar. Bir portalda olur. Yəni ki, bu feyzdə falan yəni çox olur. Yox, özüm qoyduyum, iki gün qoymuşam. Özü qoydu. Özü qoyub, artıq fanat olsun. Yox, YouTube qoymam, İnstagram açıb. İnstagram açıb, aa, bu onu soruşacaqsınız. 60 min baxış var. Sənə rəsmə müraciət verəcək, göy kitabı. Yəni, anlayışım yoxdur. Səhətən adı fəhlələriydi, Şakir. Fəhlələri, fəhlələri. Səhətən adı fəhlələri. Hə, Nəsirov Şakir gedirdi, o da. Fəhlələ qardaş. Buyur, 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 de. Adımdan, sen 4-5 sürə mənim adımdan asılır. Fake-lər asılır. Burada özümüzü tur onlara. Şakir özü bundan sonra İnstagram səhifəsi işlədir, fake-ləri göstərir. Adımdan fəhlələrin olsun. Taci, mən özüm açandım, mənim qorxu deyərlər. Nə deyərlər, mənim adımdan istifadə edirsən, çıx oradan, adımı dəyir. Sən istifadə edirlər. Ayrı günala. Götürdüm. Şakir, bir şey deyim sənə. Bir şey deyim sənə, bak, qardaş, bu internetdə hazır ol. Sən canlı yayma Çox istəyən insan da olur və hətta çox istəyib qəsdən səni iynələyən insanlara hazır olur. Bizdə də olur, bir də görsünüz, kimsə adamın anlayışı yoxdur, veriliş nədir, format nədir, sənə elə bir şey yazır ki. Amma onlara fikir verməmək sən çağırır. Yalnız fikir vermə, qardaş. Ağzından bir nəsə çıxsın. Niqətişəklər çox olacaq, sən onları boş ver. Xalq səni çox istəyir. Rusiyadan, Qazaxıstandan, Türkiyədən, bir dünə Moskvadan, hayanlardan zəng Artıq əsli nəsə yazmaq lazımdır da, qadın baxır, işə baxır, sənə xeylaqlar ayıbdır da. Və mayonlardan sən orada artıq əsli nəsə yazmadın, sənə qarşı bunu yazdı, sənə yazmadın. Bax, bayaqdan bir sual buydu ki, popülərdə necə yaşayır? Yox, deyil, çətindir də, amma. Gecə üçün yarısı, dördün yarısı zəng vurur. Zəng, Allah, pis çıxmasın, telefonu gündür, lüzariyyət qədədir demək olar.
Cənglər gəlir sənə. Nə səsi veçirim də. Sən bu eləyən sən bəhalı cavablar falan. Qardaş, vallahi biz qazanırdıq bəli. Bir gecəyə yazanı boş öyrətdin. Dövrün yarısı idi. Səhər açıldı, yığdım, dedim, qardaş, kimsən də bu vaxtı mənə zəng olmuşsan. Sanki elə bir ağlama istəyirdi ya. Deyə, yata bilmirdim, dən səsi veçirdim. Və Bizim verilişin tarixində birinci dəfədir ki, qonağımızdan sitat soruşmayacaq. Yaz ora Şakir Fəhlələri. Fəhlələri. Mən çox deyəm. Yəni mən o sözü təkrar eləyəcək çəkirəm. Fəhlələri. Sən kimsən? Bəli, kimdir? Bilirsən kim kimdir? Kəcə, amma biz bir şeyi yaddan çıxartdıq. Sən o yandakı var idi, o da gülürdü də. Potabaş, ha. Potabaş? Adı ilə. Ləqəbim Potabaşdır. Ləqəbim o kimdir? O qaralçıdır, məktəbin qaralçısıdır. Şalan, əgər sualınız yoxdursa Şakirə. Yox, Şakirə nə sualınız? Mən Şakir, sənə təşəkkürümü bildirirəm. Mən sənə burada Şakirə əl-ələ tutum, çıxım gedim, selfie çəkdirəcəm. Bizim baş sponsorumuz Top Servis-dən olan. Mən bilirəm, bilmirəm, maşın idarə edirsən yoxsa idarə edirsən sən. Bax, bu təkər. Bir idarə edirəm, amma yoxum. Yəni, əsləm ki, təkərlərim var artıq. Təkərlərim var, müştərim və indirik kartıdır. Bundan əlavə sənə bizim baş sponsor Top Servis-dən daha bir hədiyə verirəm. Yavaş-yavaş maşını yığırsan, qalıb əsas... Xayət həsibdir. Mən sizə qeydirəm ki, əsləm başlasınlar, bizim bugünkü qonağımız Şakir Nəsrov idi. Siz isə onu əsas olaraq bu cür tanıyırsınız. Şakir, biz səni necə tanıyırıq əsas? Deyirəm, bayaq deyirək 40 manat pulum çıxıb da gəlmişəm. Deyirəm, 40 manata bu düşdü, mənə beri 30 ver, gör. Mənə gəlmiş, sağ olun.